Azərbaycan tarixinin ən möhtəşəm və ən maraqlı dövrlərdən biri də əlbəttə ki, Qacar imperiyamızın tarixi ilə bağlıdır. Ümumiyyətcə, Qacar dövrü ilə bağlı bəzi yanlış təsəvvürlər hələ də qalmaqdadır. Çalışacaq yavaş-yavaş bu məsələni də aradan qaldıraq. İlk növbədə isə Amerikalı alim və Amerika Siyasi Elmlər Assosiasiyasının üzvü Brenda Schafer'in Borders and Brethren, Iran and the Challenge of Azerbaijan Identity kitabına müraciət edəcəyik. Görək orada nə yazılıb Qacar dövrü ilə bağlı. Demək, məsələ olacaq Qacarların xaricə göndərdiyi tələbələrlə bağlı. Çox maraqlı faktdır ki, Qacarların xaricə göndərdiyi tələbələrin çoxu heç farsça bilmirmiş. Demək, Brenda Şafer əsərində yazır ki, Qacar rejimi dövründə İran sarayında türk dili, ədəbi dil isə fars dili üstünlüğü təşkil edirdi. Dil müxtəlifliyi Qacar rejimi üçün xarakterik idi. Azərbaycan dilinin və azərbaycanlıların özlərinin mövqeyi o qədər əhəmiyyətli idi ki, 19-cu əsrin əvvəllərində Avropaya oxumaq üçün İrandan xaricə göndərilən tələbələrin hamısı Azərbaycandan idi. Yəni təsəvvür edirsiniz də, o böyük imperiyadan əsasən xaricə göndərilən insanlar, tələbələr Azərbaycandan göndərilirdi. Xaricdə ev sahiblərinin tərcümünə də səbəb olanların əksəriyyətinin heç fars dilini bilməməsi imiş. Yəni təsəvvür edin, bir çoxları Qacar dövrünə deyirlər ki, farslaşmışdılar, fars siyasəti yürüdürdülər. Ancaq bu və bundan sonra gətirəcəm digər faktlar onu göstərir ki, əksinə Qacar imperiyası əsl Azərbaycan imperiyası idi və Azərbaycan xarakterli dövlət idi. Çünki bütün məsuliyyət, bütün ağırlıq və əsasən öndə olanlar Azərbaycan idi və azərbaycanlılar idi. Burada da gördüyünüz kimi tələbələri belə ancaq Azərbaycandan göndərdilər əksəri olaraq. Heç onlar farsça da bilmirdilər. Yəni bu bir daha Azərbaycan dilinin bu imperiyadakı rolunu göstərməkdədir.